Hansı ala? Hansı ala başka alaydı? Ha, sen ne ala demiştin? Ala tuttum sen. Sen demişsin bilmiyorum ne diyorum. Bu ne sözler diyor kardeşim? Bu ne diyor? Bu ne diyor? Gel bu şimdi abi bey. Bir daha kod verir. Ben bir daha özür istəyirəm, başınıza dönərəm. Yəni qardaşlar, qadozalaram, meyxanaçılar başda olmaqla hamımız bizim qonağımızsınız. Sizin ehtiraz elədiyiniz şeyləri biz də bilirik, biz də tuturuq. Amma meyxana şanssız gül olmur. Meyxananın gözəlliyi ordadır ki, təkrarı ilə, girməyən sözü ilə bu bir yerdə meyxanadır. İki kəlmə söz soruşursan kimdənsə, o fikirləşir deyir. Elmur, Elmur, bir dəqiqə, özür istəyirəm. Burada hamımız dostu, qardaşıq, gəlmişik. Gəlmişik kişinin balalarının məclisini şənləndirməyə. Meyxana tarixində bir dənə mənə təkrar eləməyən şairi göstərim, mən dediyim ki, Allah. Ay qardaş, burada təkrar məkrar söhbətidir. Bu təzə bədiyə meyxana yaratmaq istəyirlər. O da birincisi alınmadı, ikincisi də alınmayız inşallah. Ay qardaş, ay sənin başıma dönüm. Mən 20 ildir meyxana deyirəm, sənin başıma dönüm. Mən bədiyə demirəm, bu bir üçün. Ay, sənin o rüfət rüfət qışqıranların hanı, niyə bugün yox? Ehtiyac yoxdur rüfət qışqırmağa. Sən kimi yığıb götürdün avtobusuna? Mən yığıb gətirmişəm. Yığıb gətirən də zatına lənət olsun. Hə. Əziz qardaşlar, mən bura gəlmişəm meyxana deməyə. Hansı qardaşlar da eşidib meyxana var, gəliblər, təkrar tuturlar, xiridarlar, haqları var, tutsunlar, məndən də tutsunlar, səhvdirsəm tutsunlar. Bir söz demirəm. Qaldı ki, bədiyə söhbəti, meyxana söhbəti, mən meyxana deyənəm. Ömrümü qoymuşam meyxanaya, canımı qoymuşam meyxanaya, belə şeylər üçün qoymamışam. Hamı qardaşlardır burada meyxana deyir, mənim eskimdən nə şəxsi qərəzliyim var, nə prinsipim var. Allah hamısının canı salamat eləsin, Allah kimə nə verir onu deyir. Şairlərin meyxanadan, sözdən başqa heç nəyi yoxdur. Kimə də sözü nə verirsə Allah verir. Bu boyda təkəbbür zad lazımdır, Quranan da olsun lazımdır, həvəsdən sağır usta adamı. Yallah. Qardaşlar, bir dənə sakitə şey başlayalım, bir dənə. Andol Allah'ı tozu için gəsinir. İçi mən qarışıq, cəmaat qarışıq, hamımız vüqar deyirik. Aydın öldü, hamımız aydın deyirik. Məşəd baba öldü, hamımız məşəd. Bu kişi, baba bu kişi. 25 ildir meyxana deyir. Mənə deyirlər ki, sən Rəşada yaltalıq eysən. Kim ki böyüyünü hörmət eləmir ha? O elə böyüksüzdür, başa düşdün. 25 ildir bu kişi meyxana deyir. 25 ildir bu kişi meyxana deyir. Bu kişi təkrar edirsən, bunu öpüm qucaqlamaq lazımdır. Bu aydınla meyxana deyib, Məşəd baba ilə deyib, Kərimlə deyib. Bir də aramızda böyük var. Əgər onun hörmətini saxlaya bilmiriksə, tərgizə edə bu zibili. Balali. Balali, Allah ona güzül ömür versin, gözlüyürük ki həyatdan köçsün, deyə Rəşaddan yox edin. Biz hamımız, abi, neyə danış? Onlar da mənim kimi qardaşım var, ölməyəcək. Mən birinci dedim, Allah güzül ömür versin.